Bakı şəhər icra hakimiyyətinin başçısı Eldar Əzizov təqaüddə olan polis generalına vəzifə verib. Muğan televiziyası yerli mətbuata istinadən xəbər verir ki, Eldar Əzizov müvafiq əmri ilə polis general mayoru Sahib Mirzəyev Bakı şəhər icra hakimiyyətinin başçısının müşaviri təyin olunub. Qeyd edək ki, polis general mayoru Sahib Mirzəyev bundan əvvəl Daxili İşlər Nazirliyinin Daxili Təhqiqatlar İdarəsinin rəisi olub. O, ötən ilin iyulunda Daxili İşlər Naziri general polkovnik Vilayət Eyvazovun əmri ilə təqaüdə göndərilib. Xatırladaq ki, bu ilin iyulun 9-da general mayor Sahib Mirzəyevin qardaşı, Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin rəisi Rahib Mirzəyev özünü silahı ilə ürək nahiyəsindən bir dəfə atəş açmaqla öldürüb. İmran Zeynalov, Muğan TV.